İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. 2023-cü ilin dövlət büdcəsi müzakirə olunanda orta aylıq əmək haqqı mövzusu da müzakirə olundu və artırılması qərarı alındı. Bu sözləri referansiyası orta aylıq əmək haqqı məsələsi ilə bağlı açıqlamasında Milli Məclisin deputatı Vahid Əhmədov deyib. O, orta aylıq əmək haqqının bu ilin sonuna qədər 900 manata yaxın olmasının nəzərdə tutulduğunu bildirib. 2023-cü il dövlət büdcəsi müzakirə olunanda orta aylıq əmək haqqı 808 manat nəzərdə tutulurdu. Lakin son zamanlar ölkədə aparılan iqtisadi islahatlar, əlavə dəyərin yaradılması, o cümlədən sosial siyasətlə əlaqədar dövlət başçısı Cənab İlham Əliyevin imzaladığı sərəncamlar və digər məsələlər orta aylıq əmək haqqının nəzərdə tutulandan daha çox artırılmasına imkan yaradır. Yəni, ölkəmizdə hazırda orta aylıq əmək haqqının artırılması üçün istər iqtisadi, istərsə də sosial cəhətdən hər bir şərait var. Hazırda tam dəqiq nə qədər artırılacağı yadımda deyil və hələ ki dəqiq nə qədər artırılacağı da bilinmir. Amma bu ilin sonuna qədər hardasa 900 manata yaxın olması nəzərdə tutulur.